Göl-Göl rayon Pənahlılar kənd sakini Eldar Həsanov illərdir ki, Goranboy rayonunda yüzlərlə iri və xırda buynuzlu mal qara saxlayır. 20 ilə yaxındır ki, heyvandarlıqla məşğul olan Eldar Həsanovun icra müqaviləsi Goranboy rayon icra hakimiyyəti tərəfindən yenilənmir. Səbəb kimi isə söz gedən təsərrüfatın Eldar Həsanova məxsus olmadığı bildirilir. Lakin Qida Təhlükəsizliyi Agentliyi, Göl-Göl rayon icra hakimiyyəti və Baytarlıq İdarəsi təsdiq edir ki, Goranboy rayonu ərazisində Eldar Həsanov 1216 baş xırda buynuzlu heyvan saxlayır. Kanalın vasitəsilə dəfələrlə ölkə başçısına müraciət edən Eldar Həsanov yenidən aidiyyatı qurumlara müraciət edir ki, hüquqlarının qorunmasında ona dəstək olunsun. Məsələ ilə bağlı Goranboy rayon icra hakimiyyəti ilə əlaqə saxlasaq da, zəngilərimizə cavab verən olmadı. Mən Goranboy ilə bağlı 4 dəfə çəkiliş olub və çəkilişdə iştirak eləmişəm. Goranboy rayon icra hakimiyyəti mənim yalandan, mən düzümü deyirəm, onlar yalandan deyir, mənim düzümü deyirəm, onlar yalan deyir, böhtana əl atırlar, yalan əl atırlar. Mən bu gecə cana yığılmışam. Mənim onların, mənim qarşımda qoyduğu o dediyi yalan sözlər mən sübut eləmək üçün mənim icra nümayəndəliyindən mənim arayışım var. 2216 baş heyvana. Baytarlıqdan, baytarlıq tədbir aparıb, vaksinasiya aparıb. Yenə o qaydalar baytarlığın arayışı. Mənə tələb qoyurlar. Bu, qida təhlükəsizliyi idarəsi, qida təhlükəsizliyinin arayışı. Cənab Prezident, mənlə Goranboy rayon icra hakimiyyəti bəsə girir. Mənim icarə torpağımı mənə qaytarmağı qaytarmır, vermir. Müəyyən yalanlara yalan fırıldaqlara alır. Rafət Qurbanov, mən o bir çəkilişdə də demişəm. Rafət Qurbanov, mənim icarəmdə olan qış və yay oslaq sahəsini başqa adamlara satır. Onlardan pul götürür. Mən deyim ki, pulu geri qaytar. Mənim aldığım məlumatları elədir. Məhərrəm Qulyev buna göz yumur. Məhərrəm Qulyevin qəbulunu edirəm, xahiş edirəm, minnət edirəm. Rafət Qurbanov elə bil Məhərrəm Qulyev eşitdim. Mən elə bilirəm. Məhərrəm Qulyev, sizdən mən tələb edirəm. Deyirəm, Rafət Qurbanov, tavsız deyir, mənim bu sənətlərim hamısı devlətimizin qanunu əsasındadır. 9 dəfə məhkəmə baxışı olub, məhkəmə baxışlarını icra eləmirlər. Məhkəmə baxışlarının neçə dəfə olmağına baxmayaraq icra eləmirlər. Mənə ağır işgəncə verirlər. Mən bu qoyunu harada saxlayayım? Milli Məclisin qabağına aparırım. Mən bu devlətimizin əmlakı, devlətimizin varlığı. Prezidentimiz deyir, devlət varlı olsa müharibədə də qalib gəlir, hər yerdə də qalib gəlir. Cənab Prezident, xahiş edirəm. Bu Şəmkir rayonunun kimi, Goranboy rayonuna da ağır zərbə vurur. Bunlar görmür, kördür Məhərrəm Qulyev, ya Rafət Qurbanov. Rafət Qurbanovun arxasında kim durur? Rafət Qurbanovun arxasında duran desin Rafət Qurbanov. Bəsdir sən. Bu işi ver sərəncamını, Eldar Həsanovun sərəncamını ver, müqaviləsini bağla. Xalqı prezidentimizdən nəyran salma. Rafət Qurbanovu burada Məhərrəm Qulyevlə işləyirdi. Məhərrəm Qulyev, Rafət Qurbanov çıxartdı, çıxdı getdi, bir neçə ay getdi. Nə noxsanı var idi, nə haqqı var. Çıxdı getdi. Aradan 3-4 ay keçəndən sonra gəsəndi, qayıtdı, bir də qoydu. Əgər Rafət Qurbanov ləkəli adamdırsa, bunu niyə çıxartdı, bir də qaytardı, qoydu. Buradan bu devlətimizin qanunları pozulur. Goranboy rayonunda ağır vəziyyət yaranır. Bu dəqiqə Goranboy rayonunun əhalisi çox belə pis vəziyyət, çox da bəlkə orada onları incidir, onları incidəcək elə deyil, qorxusundan danışmır. Goranboy rayonunda çox ağır çətinliklər yaranır. Mən Goranboy rayonuna getməyə qorxuram. Mənə qurğu qurarlar, məni maşından vurdurarlar, mənə bir başqa suiqəst edərlər. Xahiş edirəm, cənab prezident, cənab vise prezident, mənim təhlükəsizliyimi qorumaq üçün mənə kömək edən, mənim bu sənədlərlə, bu sənədləri göstərirəm. Bütün sənədlərim hamısı devlət qanunu əsasındadır. Mənim yaylaq vaxtı yaylağa çıxmalıyam. Bu sənədlərim mənə devlət orqanları verib. Mənim icarə müqaviləmin bağlanmasına mənə köməklik göstərir. Hörmətli cənab prezident, Goranboy rayon icra hakimiyyətinin
mavini Rafet Qurbanov məni tanımayan Murovanda bir şəxsə konspekt yazıb, konspekt verib ona. O deyir ki, Həsənov Eldarın Həyatyan evində onun neçə kvadrat 40 orada o boyda 2000 başqa oyunu saxlamaq mümkündür. O yalan ifadəni verdiyinə görə xahiş edirəm o məsuliyyət alınsın. Mənim, bizim kənd əhalisi devletimiz də bilir. Yasaqsa saxlanılır qoyun. Örüş sahəsində, əkinə yararsız örüş sahəsində, yaylaq və qışlaq örüş sahəsində olur. Əkinə yararlı yerlərdə. Ona konspekt verib, onun mənə qarşı, o məni tanımır. O mənim haqqımda nə səhər danışır o? Murovdur, Həsənov, bilmirəm, familiyası nədir? O mənim haqqımda nə danışır? Kanal 13 olaraq video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.